Quba rayon Daşqın Zavodov adına gələd üzümlü orta məktəbdə Xocalı soyqırımının 31-ci il dönümünün qeyd olunması ilə əlaqədar tədbir kəsirildi. Tədbirdə məktəbin pedagoji kollektivi, qazilər və şagirdlər iştirak etdi. Tədbir iştirakçıları məktəbin qarşısında 1-ci Qarabağ müharibəsi şəhidlərinin xatirəsinə ucaldılmış abidəni ziyarət edib önünə gül dəstələri düzdülər. Tədbir Azərbaycan Respublikasının dövlət himni ilə başladı. Daha sonra Xocalı faciəsi qurbanlarının Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canından keçmiş şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbiri giriş sözü ilə məktəbin direktoru Tural Əliyev açdı. O öz çıxışında qeyd etdi ki, Xocalı soyqırımı Azərbaycan tarixinə ən dəhşətli və faciəli səhifələrdən biri kimi daxil olmuşdur. Bu amansız və qəddar soyqırım insanlıq tarixinə ən qorxulu kütləvi terror aktlarından biri kimi daxil olub. Xocalı faciəsi bir nümunədir. Həmin nümunəni biz bu günləri şagirdlərimizə hissələtdirdik ki, evladlarımız, şagirdlərimiz gələcək nəsillərə də bu Xocalı faciəsi haqqında öz fikirlərini çatdıra bilsinlər. Xocalı faciəsi bizim tarixi yaddaşımızdır. Biz bunu heç vaxt unutmamalıyıq. Xocalı faciəsindəki həlak olmuş insanların həqiqətən də xatirələr daima anılmalı və həmin dövrdə nəinki birinci vətən müharibəsində, hətta ikinci vətən müharibəsində də Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda öz canlarından keçmiş, qanlarından keçmiş şəhidlərimizi də həmişə anmalıyıq və onların ailələrinin qarşısında daimi baş əyməliyik. Sonra söz 1-ci Qarabağ müharibəsi qazisi Xocalı şahidi Zahir Gülməmmədova verildi. Zahir Gülməmmədov tədbir iştirakçılarına Xocalı faciəsi haqqında geniş bilgi verdi. O Xocalı soyqırımının dəhşətlərindən, xalqımızın başına gətirilən müsibətlərdən danışdı. Tədbiri müəllim yoldaşlarımla bərabər hazırladıq. Yəni bu Xocalı faciəsi həqiqətən bizim ən böyük faciəmizdir. Bu faciədə o körpə balaların, qoca yaşlı insanların qəddarcasına qətlə yetirilməsi həqiqətən çox kədərləndirici bir haldır da. Yəni onu gözünü qabağını getirdikcə insan həqiqətən bilmir ki, necə yaşasın. Tarix bugünkü nəsil tarixdir. Çünki gələcək nəsillərə ötürüldükcə o tarix o zaman yaranır. Çıxışlardan sonra məktəbin şagirdləri tərəfindən hazırlanmış ədəb bədii kompozisiyalar göstərildi və şeirlər söylənildi. Balalarım, bu nə böyük faciədir. Canım balalarım, sən necə də şərəfsiz insansan. Körpə harayına yetə bilməyə, çarəsiz ananı unutmamışam. Bəs kimdən inciyim, küsüm Xocalı. Bir də söyləyirəm, bir də Xocalı. Məktəbin yuxarı sinif şagirdlərinin ifasında Xocalıya həsr edilmiş mahnı ifa olundu. Yetər daha zülüm, yetər, bizi bölüb ayırdılar. Bu torpağım, bu millətin, canım, qanım sordular. Şagirdlər vətənə, doğma torpağa olan sədaqət və məhəbbət duyğularını təkcə şeirlər və ədəb-bədii kompozisiyalarla deyil, həmçinin Xocalı soyqırımı ilə əlaqədar fotostendlər və divar qəzetlər vasitəsilə də nümayiş etdirdilər. Bu tədbiri Xocalıya görə keçirmişik. Ermənilərin Xocalıya törətdiyi faciəyə görə biz bunu ona görə keçiririk ki, nəsillərin ağlında bu faciə qalsın, unutmasınlar. Biz heç vaxt o şəhidləri, qaziləri unutmamalıyıq və bu Xocalı faciəsindəki heç vaxt yadımızdan çıxartmamalıyıq. Belə tədbirlərin keçirilməsində məqsəd şagirdlərə tariximizi və qan yaddaşımızı aşılamaq, vətənpərvərlik hisslərini oyatmaq, Xocalı hadisələri barədə daha dolğun bilgi formalaşdırmaqdan ibarətdir. Vilayət Əkbər Elçin Əsəd, Qafqaz TV üçün.